Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, hörmətli izləyicilər, əziz Neftçi sevərlər. Neftçi TV komandası yenidən işini davam etdirir Neftçi Mediada verilişi ilə. Bu həftənin ilk buraxılışıdır. Ayın 27-sidir, iyul ayının 27-sidir, həftənin ilk günüdür. Əvvəla hər birinizdə bu həftə yeni, eyni zamanda maraqlı, uğurlu iş günləri arzulayırıq. Hər şey könlünüzdə olsun, artıq problemlər yavaş-yavaş səngiməyə başlayıb. Bu da təbii ki, bizi sevindirir. Hər kəs öz işinin başına yenidən qayıdacaq, buna inanırıq. Və yaxın vaxt ərzində əlbəttə ki, bizim də Neftçi komanda ilə əlaqələrimiz və yeni-yeni layihələrimiz, verilişlərimiz olacaq. Bu veriliş ərzində bildiyiniz kimi, Neftçi ətrafında baş verən xəbərlər, hadisələr mediada nə cür əks olunur, necə təqdim olunur, onların müzakirəsini aparacaq. Qonağım Rekordaz saytının baş redaktoru Kənan Məstəliyevdir. Kənan, xoş gördük qardaş, hər vaxtın xeyir, dəvəti qəbul etdin, minnətdarıq. Əvvəlcə, sənin ümumi fikirlərini öyrənək, ilk dəfədir bizim verilişimizdə iştirak edirsən. Təəssüratların bizim üçün xoşdur, maraqlıdır, buyur. İlk öncə yenə də dəvətə görə təşəkkür edirəm. Deyim ki, əslində çox böyük işlə, işin belə də ilk addımlarını atırsınız. Məsuliyyətli işdir, Azərbaycanda ilkdir, klub televiziyasıdır və ilk həmişə birinci olmaq daha böyük məsuliyyət tələb edir. Çünki birinci olanda, ilk olanda hamının gözü oraya yönəlir və hamı da Avropada və yaxud da ki, dünyadakı başqa böyük bir klublarda gördüklərini, o yüksək tələbləri ilk olaraq həmən kluba bu məsələdə də Neftçiyə yönəldirlər və tələblər yüksək olur. Təbii ki, böyük işdir, məsuliyyətdir və sənə də qeyd elədiyin kimi tamaşaçılar, izləyicilər başa düşməlidirlər ki, bu hələ birincidir. Və burada texniki problemlər də olacaq. Əlbəttə. Ola biləcək ki, hansı verilişi Hələli geçən... test yayımla. Test yayımdır və bu, xüsusilə də YouTube üzərindən olmağı ilk baxımında, ilk start üçün doğru addımdır. Çünki siz də əvvəlki verilişlərinizdə də qeyd edirsiniz ki, bu tamaşaçılarla birbaşa ünsiyyətə olan fikirlərini öyrənmək üçün böyük bir şans yaradır. Doğru addımdır və sadəcə mən yenə də demək istəyirəm ki, tamaşaçılar, izləyicilər başa düşməlidir ki, bu ilkdir. Çünki burada texnikadır. Yəni, dəmir Əlbət. Də ola bilər ki, işləməyə bilər, hansı veriliş yarıda da kəsilə bilər. Allah eləməsin, təbii ki. Nəzərə alaq ki, internet üzərindən, internet vasitəsilə yayınlanır. Təbii ki, internet üzərindəndir. Hər hansı bir problem olarsa, bu da... Hava istidir, ola bilər ki, bir naqillərdə bir problem olar, hansı bir sağlam... Çox şeylər ola bilər. Ona görə də bu belə şeyləri, belə şeylərə tənqidlə yanaşmaq... Təbii ki, tənqid yaxşıdır, amma mümkün qədər anlayışla yanaşmaq lazımdır. Mən də bir media nümayəndəsi olaraq, bir jurnalist olaraq bir sevinirəm, çünki bir alternativ informasiya mənbəyidir. Yəni, biz ancaq öyrəşmişik yəni, bir bəlli bir yerlərdən, bəlli məkanlar, bəlli bir ünvanlardan informasiya alaq. Xüsusilə də böyük klublar, Neftçi kimi, Qarabağ və Neftçi kimi klublar nisbətən qapalı olurlar və bu da başa düşüləndir, normaldır. Oradan informasiya almaq baxımında mənə çətinliklər yaranır. Bu da təbiidir, amma klubun televiziyası yarınından sonra biz bu baxımdan daha böyük şanslar əldə edəcəyik. Sizə təşəkkür edirəm, həm mənə dəvət elədiyinizə görə, həm də ki, ümumiyyətlə, bu işə qol qoyduğunuzə görə. İlk olsa da son olmayacaq, əlbəttə ki, yəni növbəti buraxılışlarımızda da səni burada görmək xoşdur. Yox, təbii ki, o barədə deyəm, yəni ki, təşəkkür edirəm, hər halda tənqid eləyən də, belə deyək, tərif eləyən də media nümayəndələrini burada qonaq kimi də bura, qonaq kimi dəvət eləyirsiniz. Bu çox təqdirə layiq aldı, alqışlanacaq bir addımdır, çünki Neftçi böyük klubdur. Neftçi Azərbaycanın ən köklü klubudur və Neftçiyə belə şeylər yaraşır. Neftçi tənqid önündə, tənqiddən qorxmamalı. Tənqidə də hər zaman açıq olmaq lazımdır. Tənqidə də hər zaman açıq olmalıdır, çünki Neftçi böyük klubdur. Yəni, bu tarixən belə olub, hətta Neftçinin SR dövründə və yaxud da ki, 2012-ci il Avropa Ligasının qrupuna ilk dəfə düşəndə belə ağır tənqidlər olduğu, bu boyda uğura bilərək, baxmayaraq tənqidlər olduğu dövr olub. Və orada da, həmən vaxtda da, ondan sonra da əksər hallarda Neftçi klubunun rəhbərliyi həmişə tənqidə açıq olub. Yəni, düzdür, bəzən olur, o kimisə hansı yazılanlar xoşuna gəlməyə bilər, münasibətlər xoşuna gəlməyə bilər. Bu, olası bir şeydir, bu dünyanın hər bir yerində var. Sevilyasında da, Barcelonasında da, yaxud da hər yerində. Və qardaş ölkə Türkiyədə də, hansı səviyyədə də biz bunu şahid oluruq? Həm biz normal yanaşmalıyıq, həm də ki, Neftçi tərəfi normal yanaşmalıdır.
heç bir şey uğurlar arzulayıram. Təşəkkürlər. Belə bir şeylə, adətən qonaqlarınız sizin yanınıza gələndə əliboş gəlir. Mən kiçik xırda bir dənə bir sürprizim var sizə, sənə də deməmişdim. Burada deməli, mənim şəxsi arxivimdə mərhum fotoqrafa Faiq Rəcəbli 70 SSR dövründə futbol 78 Neftçinin oyunlarını çəkdiyi, oyunlarını çəkən fotoqraf idi və onun arxivi, lentləri məndə var və onlardan birini sizə bəxtiyardan xahiş edirik, bunun imkan varsa yaxın planda göstərsinlər. Yəni bundan gözəl hədiyyə bizim üçün ola bilməz. Nəyə görə? Neftçinin arxivini formalaşdırması baxımında biz artıq gücləndirilmiş iş rejiminə başlamışıq. Təşəkkürlər, həqiqətən də futbol 78. Neftçi Spartak üzərindəki qələbəsi 78-ci illərdə 3-1 onun. Zəhmət olmasa, Bəxtiyar bunu. Yəni, Kənan Məstəliyevdən belə bir gözəl hədiyyə və içinə də baxa bilərik, hətta lentdir və bu lentin işıqlandırılması baxımında artıq bizim də yaxşı bir bazamız, arxivimiz formalaşacaq. Minnətdarım mənim. Mən deyirəm ki, yaxşı bir ənənə olar və bura qonaq gələnlər özləri ilə əlbəttə. Yaxşı bir nümunə olacaq digər qonaqlarımız üçün də. Təşəkkürlər, minnətdarım. Bundan maksimum şəkildə yararlanacağıq. Təşəkkürlər. Azarkeş məsələsinə toxundun. Üzümü tuturam azarkeşlərə, neftçi sevərlərə. Təbii ki, sizin hər bir şərhiniz, rəyiniz bizim üçün önəmlidir. Yəni elə düşünməyin ki, biz onları görmürük, görməzdən gəlirik. Bununla da bağlı bizim bir layihəmiz olacaq inşallah. Yəni sizinlə onlayn əlaqədə olacaq hər hansı bir veriliş formasında. Öz təklifləriniz, tələblərinizi yaza bilərsiniz. Eyni zamanda tənqidlərinizi yaza bilərsiniz, iradlarınızı bildirə bilərsiniz və bunun əsasında da klubun rəsmi mövqeyini də eyni zamanda veriliş ərzində sizə çatdıracaq. Odur ki, Neftçi TV-yə abunə olun, bizi izləməyə davam edin. Biz isə artıq ilk mövzumuza başlayaq. Təbii ki, həftə sonu bir acı xəbər mətbuatda formalaşdı. Deməli, qızlardan ibarət milli komandamızın, 19 yaşlı qızlardan ibarət milli komandamızın üzvü Nina Qurgenidze dünyasını dəyişdi. Həqiqətən də çox məyus edici bir xəbər oldu. Xərçəng xəstəliyindən əziyyət çəkdiyi yazılırdı, bildirilirdi, son bir il ərzində əziyyət çəkirdi. Həqiqətən də böyük bir itki oldu. Ailəsinə başsağlığı veririk, yaxınlarına başsağlığı veririk. Allah rəhmət eləsin. Əvvəlcə bu məsələ ilə bağlı, xəbərlə bağlı. Əslində çox üzücü bir xəbər olduğunu öyrənəndə çox danışmaq da olmur. Xüsusilə də bilirsiniz, yəni bu insan bir fərq qoymaq əslində bəlkə də düz deyil qadın kişi, amma hər halda nəzərə alaq ki, qadın komandası, ümumiyyətlə Azərbaycanda, təbii ki, dünyada da qadın futbolu o qədər də inkişaf etməyib və xüsusilə də Azərbaycan kimi ölkələrdə bir qadın yığması istənilən idman növündə, başqa idman növlərində və futbolda da bir qadın yığma komandası, qadın komandası klubu formalaşdırmaq çox çətindir. Ona görə də hər bir üzvü, hər bir nümayəndəsi, yığma komandanın və yaxud da ki, klubun bir üzvü çox böyük dəyərə malik olur. Məsələnin insani tərəfini qoyuram qıra, yəni idman tərəfindən. Həm bu baxımdan, həm də ki, nəzərə alaq ki, cəmi 19 yaşı var idi. Yəni, burada deyiləcək bir şey də tapmaq olmur. Yəni, həqiqətən də üzücü bir xəbər idi. Allah rəhmət eləsin. Deməyə insan söz tapa bilmir. Söz tapmaq olmur. Yəni, nə qədər başsağlığı diləsək də ailəsinə, yaxınlarına. Ölüm haqqdır, yəni, insan hamımız öləcək. Amma yəni, bu yaşda və üzür, üzücü, yəni, olacaq bir şeylərdir deyək. Allah rəhmət eləsin yaxınlarına da, ailəsinə. Başımız sağ olsun. Başımız sağ olsun. Azərbaycan futbolunun uğurları davamlı olsun. Davam eləyək və rejissorumuz növbəti mövzu hazır olan kimi təqdim eləyəcək. Bildiyimiz qədərilə Avrokuboklara və yeni mövsümə komandalarımızın bir neçəsi Qəbələdə hazırlaşır. Təlim məşq toplanışı və Neftçi ilk oyununu keçirdi. Dünən Sumqayıtla qarşılaşdı və inamlı da qələbə qazandı. Bilmirəm indi, təbii ki, indi müəyyən səbəblərdən ətraflı məlumat əldə eləyə bilmirik, məcburuq buna. Amma hər halda hesab onu deməyə əsas verir ki, və bir yeni transferin də fərqlənməsi onu deməyə əsas verir ki, komandaya aid artıq uyğunlaşmada problem görmür. Bəli, əslində bu, düzdür, biz heyətləri, ümumiyyətlə oyunun gedişatını bilmir, amma hər halda məcburiyyətdən hesaba uyğun olaraq bir fikir yürütməliyik. Görünən odur ki, həm hücumçu qol vurub, həm yeni müdafiəçi qol vurub. Yəni, uyğunlaşma məsələsi dedin. Böyük komandalara gələn futbolçular elə futbolçular olmalıdır ki, onlar qısa müddətdə uyğunlaşmağı bacarmalıdırlar. Elə həmin Talisson Diaz kimi. Yəni, neftçiyə gələn, Azərbaycanda təbii ki, neftçiyə gələn bir futbolçu bilməlidir ki, onu o artıq gələndə meydana çıxıb 90 dəqiqə oynamağa
maksimum gücünü ortaya koymağa hazır olmalıdır. Və klub rəhbərliyi də transfer edəndə bunu nəzərdə tutmalıdır ki, Neftçinin digər ya 1-ci divizyon mu və yaxud da ki, Premier Liqanın digər nisbətən zəif komandaları kimi gözləmə şansı yoxdur. Çünki Neftçi üzrədir, diqqət mərkəzindədir və ən kiçik, ən belə deyə əhəmiyyəti olmayan oyunda belə ondan maksimum nəticə tələb olunacaq. Məsələn, Sumqayıtla qəvərdəki yoxlama görüşü bir yoxlama görüşüdür. Yəni, burada Neftçi 3-0 utsa yox, 3-0 utsaydı belə, bu heç bir şey dəyişməyəcəkdi. Mənə yadıma Neftçinin 2 il bundan qabaq, deyəcək, qışda Antalya'dakı təlim məşq toplanışında Rusiya komandalarına 8 top fayqıda uzmağa yarılmışmışdı. Böyük tənqid, təbii ki, tənqid olmalı, amma əvəzində gəlib, həmən il böyük bir aralıqdan sonra komanda gəlib 3-cü yerə çıxmışdı, yəni nəticə qazanmışdı. Yəni, baxmayaraq ki, mütəxəssislər, jurnalistlər və digər... Mövzu hazırçısı rejissorumuzdan xahiş eləyək, təqdim eləsin. Bəli, buyur. Onlar bu işə normal yanaşırlarsa, amma azarkeşlər elə deyil. Yəni, bu da belə olmalıdır. Azarkeşlər həmişə nəticə tələb edilir. Fərqi yoxdur, rəqibin kimliyindən sonra. Bəlkə də rəqib ən zəif bir komanda olsa belə, orada nəticə olmalıdır. Və bu da normal yanaşır. Bu səbəbdən də Neftçinin hər bir oyuncusu, yeni gələn, illərdir burada oynayan, hər oyuna 90 dəqiqə oynamağa hazır olmalıdır, maksimum gücünü ortaya qoymağa hazır olmalıdır. Bu ki, qaldı konkret oyunla nəticə ilə bağlı Neftçi hazırlığı öz yerində Sumqayıtın bir qədər baxmaq lazımdır ki, vəziyyətə necə. Çünki Sumqayıtın heyətində çox böyük dəyişikliklər, o da gedənlər, o da əsas heyət oyunçularından gələnlər. Eyni zamanda Avrupa klublarda debüt eləyəcək, yəni bu vəziyyətdə. Gələnlər də bir qədər uyğunlaşma məsələsi var, ona görə də baxmaq lazım idi. Oyunun gedişatını izləyib bir fikir yürütmək olar. Amma belə də Neftçi qələbə qazandı. Yəqin ki, bu deməkdir ki, Neftçi artıq indidən hazırlığın doğru başlayıb. Ümid eləyək ki, Avrokubokda davamı gəlir. Təbii ki, bütün komandalarımıza uğurlar arzulayırıq və nəzərə alaq ki, Neftçinin bir yoxlama maçı da var Qarabağla. Mətbuatda da elə biz özümüz də bildirmişdik ki, hörmətli izləyicilər, həmin görüş iyulun 30-unda keçirilməli idi, amma elə bugün səhər saatlarında əldə etdiyimiz məlumata görə dəqiq hələ xəbər deyil. Ola bilsin ki, iyulun 30-unda deyil, iyulun 31-ində, yəni iyul ayının son günündə keçirilsin. Dəqiq məlumat təbii ki, gün ərzində sizə təqdim ediləcək. Klub tərəfindən də rəsmi bir məlumat xəbər əldə edən kimi biz dərhal Neftçi TV olaraq sizə həmin o xəbəri çatdıracaq. Sumqayıtdan sonra Qarabağla bir son çempionla yoxlama maçı. Nə qədər desək ki, Qarabağ yəni son çempionla oynayacaq, amma mövsüm ərzində bir neçə dəfə oynadığın komandalarla, elə yoldaşlıq oyununda da, yoxlama oyununda da üzə gəlməyin mənim fikrimcə yaxşı hal deyil, amma məcburuq indiki vəziyyətdə, pandemiya səbəbi ilə, yəni təlim məşq toplanışına xarici ölkəyə gedə bilmirik, yəni səbəblər əslində çoxdur, amma buna məcburuq. Və bunun əsasında da həm yeni mövsümə, çempionata hazırlaşmaq lazımdır, eyni zamanda da çox az vaxt qalıb ki, Avrokuboklara da tam hazır olmalıyıq. Yeni gələn futbolçular da uyğunlaşmalıdır. Rəqibin əslində indiki məqamda Neftçi üçün Qarabağdan yaxşı, Qarabağ üçün də Neftçidən yaxşı rəqib fikirləşmək olmaz. Çünki qeyd etdiyin kimi karantin səbəbindən komandalar məcburən bir yerə yığışıblar, hamısı bir-birinə oynayırlar. Baxmayaraq ki, il ərzində onsuz da 4 dəfə bir-birinə oynayırlar. Hətta kubokda üzə gəlsələr 6-ya da çıxa bilər bu məsələ rəqəm. Amma yenə də Neftçi və Qarabağ üçün bundan yaxşı rəqib fikirləşmək olmaz. Nə qədər desək ki, ortada prinsipiallıq yoxdur, onsuz da yoxlama görüşüdür. Kimsə ikinci heyətin oyunçusunu yoxlaya bilər falan, amma istər-istəməz bir prinsipiallıq var deyə bu da işə bir qədər kömək. Məsuliyyəti artırır. Məsuliyyəti artırır və ümumi işə kömək eləyir həm Neftçi üçün, həm də Qarabağ üçün ki, qarşıdakı Avrokubok maçlarına daha yaxşı hazırlaşsınlar. Öz oyunçularını, yeni transferlərini və yaxud da ki, komandan köyünə oyunçularını daha gərgin bir havada sınaqdan keçirsinlər. Maraqlı görüş olacaq. Heyf ki, əfsan olsun ki, izləyə bilmirik. İzləyə bilmirik. Yəni, onun əsasında hər hansı bir oyunçu ilə bağlı və yaxud komanda ilə bağlı fikir yürüdə bilmirik. Olsaydı, izləyərdik, ora gedə də bilmirik. Bir qədər, bu, təbii ki, karantin qadlarına görə bir qədər çətindir həm də. Hər halda mən hesab edirəm ki, nə qədər də bir-birinə çox üzə gəlsələr də, üst-üstə düşsə də bütün oyunlar, amma hər halda bu oyun hər iki tərəf üçün xeyirli olacaq və taktiki gedişlərmi və yaxud da ki, hər hansı bir oyunçunu mənim bir başqa bir mövqədə oynatmaq mı, hücumu meyilli oynatmaq, hücum müdafiə meyilli oynatmaq, yəni bu şeyləri sistemi sınaqdan keçirmək üçün yaxşı oyun olacaq. Qələbədən söz düşmüşkən, dünənki oyunda Sumqayıt üzərində yeni transfer fərqləndi. Özdə sol cinah müdafiəçisidir.
Onu Bertuccinin davamçısı deyə bilərikmi? Artıq müəyyən oyunlarından görüntülər də bizim efir vasitəsilə təqdim olunub, göstərilib. Eyni zamanda iddialı açıqlamaları öz yerində, braziliyalılara xas, sambaçılara xas belə deyək, fikirlər, ifadələr, iddialı olmaq və s. elə hazırda onun oyunundan görüntülər Guarani komandasında çıxış etdiyi dönəmdə bu vurduğu qoldur. Dünən Sunqayətlə qarşılaşmada da fərqlənib. Bu və digər Neftçinin yeni transferləri barədə nə deyə bilərsən, Canan? Düzdür, izləyə bilməmişik daha rahat şəkildə, daha yaxından. Amma bura qədər ki, Neftçiyə qədər ki, komandalarında müəyyən o statistik göstəricilərə əsaslanaraq 1-2 oyunu izləmək müqabilində hər hansı bir fikir yürütmək olar məncə. Dalisson Diaz-dan başlayayım. Əslində, belə deyək də, adını heç olmasa müəyyən qədər eşitdiyimiz bir futbolçudur və videolarından, görüntülərindən gördüyümüz qədərinə yaxşı futbolçudur. Sadəcə, düzdür, sən Bertucci ilə müqayisə elədin, amma Bertucci bura gələndə artıq Braziliya yığmasının bu 21 millisində oynamış bir futbolçu kimi gəlmişdi. Yəni, Bertucci həqiqətən də həqiqətən super futbolçu idi, möhtəşəm futbolçu idi və Neftçinin o vaxtki qələbələrində böyük, yəni o Avroliqadakı qələbələrində, möhtəşəm tarixi qələbələrində həqiqətən də əvəz olunmaz bir payı olmuş futbolçu olub. Yəni, ona öyrə də biz indidən onun Bertuccini əvəzləyəcəyini deyə bilmərik. Bax, Canan, izləyirsən, sürəti onunla müqayisəyə hər hansı bir zəmin yaradır, cinah reydləri, keçidləri, həqiqətən də çox rəqiblər üçün baş ağrısı olacağı görünür. Mən demək istəmirəm. Görüntülər aldada bilər əslində. Görüntülər aldada bilər, çünki biz görüntü ilə bir fikir yürüdə bilmirik. Təbii ki, futbolçunun CV-sinə baxanda, hər halda Braziliya çempionatında yetərincə tanımış komandalarda futbol oynamış, meydanda olmuş futbolçudur. Ən azından CV-sinə görə və gördüyümüz görüntülərə görə onun haqqında müsbət fikirlər yürütmək olar. Və azarkeşlərin üzr istəyirəm, bəzi tənqidi fikirləri var ki, necə yaxşı braziliyalı futbolçudur ki, Avropaya deyil, birbaşa Azərbaycana gəlib. Yəni, belə fikirlər... Belçikadan gəlməyib. Yox, Guarani komandasından. Belçikada bir mövsüm oldu, bəli. Yox, o düzgün deyil, o elə bir fikir deyil, Avropaya gəlməyib. Avropada cəmi, yəni, belə deyil, nə qədər ölkə var ki... Məsələn, digər gənc 19 yaşlı braziliyalı futbolçunun özü də Fortaleza-dan birbaşa ölkəmizə gəldi, Neftçiyə gəldi. Yəni, Avropada oynamadan, Avropa komandalarında oynamadan. Yox, o bir tənqid səbəbi olmamalı. O doğrusu tənqid hesab eləmirəm onu. Yəni ki, Avropada oynayam. Əgər o Avropaya gəlsəydi, əgər onda Avropaya və Avropaya gəlib, Avropada hər hansı bir komandada möhkəmləndən sonra o Neftçini transfer eləməyə də mümkün deyildi həmən yaşda. Yəni, gəlibsə, indi biz gördüyümüz qədər Neftçi rəhbərliyi bu mövsümdə bir qədər fərqli taktika seçib, strategiya seçib və nisbətən gənclərə üstünü verməyə çalışıb. Bu, əslində, risklidir. Çox riskli addımdır, çünki gənc futbolçular tuta da bilər, tutmaya da bilər. Tutmama ehtimalı daha çox olur, çünki formalaşma mərhələsində bir futbolçunu transfer edəndə onun nə edə biləcəyini proqnozlaşdırmaq çox çətindir. Arıcıl qırmızı vərəqələr ala bilər, tez zədələnə bilər və yaxud da ki, hansısa səhvlər eləyə bilər. Onlar da çox böyük riski edə bilər. Düzü, mən bu riski əsasda hesab eləmirəm, mən doğru hesab eləmirəm. Çünki mənim fikrimcə... Yəni, bu qədər gənc futbolçunun Neftçinin transfer etməsini doğru hesab eləmirəm. Çünki gənc futbolçu bir olur. Gənc deyəndə, məsələn, lavalı gənc saymaq... Sənəd üzərində, kağız üzərində o gəncidir, indi o bilmiyəm, bəz neçə yaşı var, amma hər nəyəsə də... Əslində, belə bir mülahizələr var idi, ehtimallar var idi. Olsa, yəni, gənc futbolçu, bir dənə gənc futbolçu transfer edirlər və ondan hansısa bir nəsə almağa çalışırlar. Amma iki gənc futbolçu və tanınmayan... Bu Grindel abi eləyək bura. Cabir Əmirli yerli futbolçudur, amma bu Grindel özü də gəncidir. Cabiri artıq tanıyırıq, Cabirin ən azından mənə nəyə qadir olduğunu görmək şansımız olur və keçirdi məncə heç də pis təsiri bağışlamayıb. Neftçi üçün yaxşı transfer kimi qeyd edə bilərəm onu, amma bu qədər gənclərə keçid, özü də birdən-birə keçid doğru deyil. Çünki olardı, məsələn, bu mövsüm bir gənc transfer, 6 aydan sonra növbətçisini və belə-belə yavaş-yavaş komandanı öyrəşdirə-öyrəşdirə bir komanda formalaşdırmalıdır. Amma birdən-birə
transferlərin yarıdan çoxunu gənclik eləmək. Və onda sənin bu narazılığının qarşılığı olaraq dünən elə sosial şəbəkədə də bir maraqlı fikir səsləndirdin ki, Neftçi bu gedişlə növbəti mövsümdə, bu yeni mövsümdə heç Avrokuboklar zonasına belə düşə bilməz. Valla, mən biraz şey olaraq, belə yanaraq, belə, həm yanaraq dedim ki, yəni bu qədər riskə gedmək olmaz. Çünki dediyim kimi, bu qədər transfer eləyib, özdə yeni transferlərin hələ toparlanmağı, ona öyrəşməyi, onlar necə olacaq? Yenə misal üçün, Bugrin kimi futbolçunu və həmən Talisson Diaz kimi futbolçunu gətirəndə, yenə bilirsən ki, bundan müəyyən qədər nəsə görmək olar və onlar nəsə qadirlər. Məsələn, Pavao və Laval kimi futbolçulardan nə olacaq? Siri qutu kimi bir şeydir. Fantastik bir futbolçu da ola bilərlər. Fantastik dərəcədə uğursuz da ola bilər. Amma bu riskdir. Yəni, birdən-birə bu riskə getmək... Məsələn, Qarabağın daha təcrübəli Uroş Matis heyətinə cəlb etməsi. Qarabağın, bəli, indi sən dedin, yəni Uroş Matis kimi futbolçunu mənə görə çox doğru addımdır. Çünki hazır futbolçu alınır. Biz bilirik ki, Uroş Matis ən az oynayan oyunda və Kopenhagendən oyunlarda, meydançada görmüşük və bu futbolçu Avroliqa təcrübəsi çox böyük Avroliqa təcrübəsi olan komandalarda oynayır və əsas heyət oyuncusu olub. Ən azından bilirsən ki, bu futbolçu 30 oyun oynayacaqsa, bu 30 oyundan misal üçün 20-sində müəyyən bir filan işi görəcək, filan işi görə bilməyəcək. Amma məsələn, yeni futbolçulardan biz bilmirik nə. Bir qədər Bugrinin, məsələn, mənim ümidliyəm, Bugrin çünki belə deyək, həm duruşundan, həm hərəkətlərindən, həm belə deyək, meydandakı oyunundan bir qədər təcrübəli və daha ümidverici transferə oxşuyur, bənzəyir. Talisson Diaz da ona olur. Mən daha çox Bugrinə ümidliyəm və düşünürəm ki, Bugrin Neftçiyə daha çox kömək eləyəcək və daha çox xeyir verir və potensialına malikdir. O, bizi futbolçular isə sirli qutudur. Yəni, gənc futbolçuların hələlik transfer dönəmində Neftçinin heyətə cəlb etməsi, komandaya gətirməsi və digər komandaların Qarabağın yenə çempionluq savaşını aparacağını biz bilirik. Sabahın necə gücləndiyini bilirik, nə qədər maliyyə vəsaiti ayrıblar yeni baş məclisi. Ümumiyyətlə, ziyadə böyük dəyişikliklər var, keçdə həmşək kimi güclüdür. Yəni, yeni mövsüm belə düşünürsən ki, Neftçi üçün çox çətin olacaq. Çox çətin olacaq və düşündüyümüzdən də çətin olacaq. Çünki hamının fikri Qarabağda Neftçində də özündədir, yüzdə olanlardır. Bilmək olmaz, sabahları səbayı nəyə bilər. Yəni, biz sizə, təbii ki, biz çempionatı tənqid edirik, 8 komandadır, Bakı komandalardır falan da, hamısı öz yerində, amma 8 komanda olanda komandalar bir-birinə yaxın olurlar, güc olaraq nisbətdə yaxın olurlar. Və bazar da kiçik bir bazardır. Bugün, məsəl üçün, həmən Neftçinin Rəhman Hacıyev bugün Neftçidədir, sabah üçün Keçlədədir. Olmayacaq gedəcək Sumqayıta. Yəni, gediş o miqyası, arealı böyük olmadığına görə hamısı bir-birini tanıyır. Bir-birinin sirrlərinə bələddirlər. Bir qrup futbolçu bugün Zirədədir, səbahsı gün Sumqayıtdadır, səbahsı gün başqa komandadadır. Onu öyrədə bir-birini tanıyırlar və bu məqamda başqa yerə getmək ehtimalları da ehtimalları yoxdur və komandaların səviyyələri də təxminən eynidir. Və limit də elə bir vəziyyətə gətirib ki, başqa futbolçular da gətirmək olur və komandaların səviyyəsi bərabərləşir. Əslində, o bizdə özünə arxayınlığı futbolçuların özündə arxayınlığı artırır ki, yəni onsuz da mən transfer eləyəcəklər, mən boş qalmayacaq, gedib hər hansı bir komandada olsa oynayacaq. Bu artıq futbolçuların psixologiyasından da mənfi təsir edir. Və bu məqamda, məhz bu məqamda legionerlərin səviyyəsi ortaya çıxır. Neftçi bəlkə də maliyyədir, ola bilər ki, maliyyə problemi var, bundan artığını eləmək olmur və yaxud da ki, bunun hər hansı bir başqa bir məqamları var, amma məncə bu qədər gəncləşməyə, bu qədər belə deyək də, hələ də tam bilinməyən, naməlum futbolçulara stafqa eləmək, qoyuluş eləmək mənə görə nəticəsi çox çıxır. Çempionatda çətin olacaq, bildirdin. Avrokuboklarda nə qədər irəlləmə imkanı görürsən Neftçidə? Artıq, düzdür, bu mövzuda bir qədər sonra danışacaq, çünki potensial rəqiblər də artıq bəllidir. Gəl bir mövzudan danışaq, Kənan. Deməli, Səlahət Ağayevin zirəyə keçmək ehtimalı var idi. Sport Info AS saytının yazdığı xəbərdə hazırda da bizə təqdim olunur. Deməli, konkret yazılıb ki, zirədən dəvət alıb, 2-3 də gəl 1 illik müqavilə təklif olunub, amma son anda klub rəhbərliyi ilə Səlahət arasında bir anlaşma olub.
Təbii ki, indi biz rəsmi məlumatı qısa vaxt ərzində əldə edib tamaşaçılara çatdırmağa çalışacağıq, buna can atacağıq, səy göstərəcəyik bu öz yerində. Səndə belə bir informasiya, məlumat var idimi? Səlahətin Zirəyə keçmək ehtimalı, komandada belə deyək, ab havaya uyğunlaşa bilməməsi son aylarda, son həftələrdə müəyyən narazılıqların yaranması, yəni bu yazıya əsas əmən deyirəm. Zirəyə keçmək ehtimalı barədə eşitməmişdim. Yəni sadəcə yəni konkret bu transfer barədə bir məlumatım yox idi, amma məlumatım bu idi ki, yəni özündə qeyd elədiyi kimi Səlahət son aylarda yəni sabit deyildi və yəni sən dediyin kimi də APAV-a yaxşı deyildi. Ola bilər, yəni bu ola biləsi bir şeylərdir və bu xəbərdə də mən qeyri-adi bir şey görmürəm. Çünki yəni ola bilər istər-istəməz məsələn hər hansı bir komandada bir futbolçu, yaxşı bir futbolçu narazıdırsa durumundan və getmək istəyirsə, ona təklifin olunma, hər hansı bir başqa komandadan təklif olunma dərhal dəyərləndirir. O olması çox normal bir şeydir və bu əgər Zirə belə bir addım atıbsa da normaldır. Yəni bu baxımdan mən qeyri-adi bir şey görmürəm. Səlahiyyətin də getmək istəyində belə qeyri-adi bir şey görmürəm. Ola bilər, yəni futbolçudur. Ürəyi qızmayıb, ola bilər, narahat olub falan, amma Neftçi rəhbəri son anda daxil edərək onu klubda saxlayıbsa, Üç qapçı var hazırda, üçü də yerlidir. Yəni, Səlahət düzdə əsas heyət qapçısı kimi göstərilir. Aqil də var, daha bir gənc qolkipir də var. Onunla da müqabilə müddət uzadılır. Əslində, qapçının yerli olmağı yaxşı bir şeydir. Çünki limit məsələsində adətən yerlilər, qapçı yerli olanda artıq, məsələn, hücumçunum o və yaxud ki, daha belə deyək də, əsas açar rolunda oynayan futbolçuların legioner oynadıb uğur qazanma şansı daha çox olur. Ona görə də Bu baxımdan normaldır, yəni yerli qapçılara üstünlük verilməsi bu böyük bir üstünlük yaradır. Üstü ilə də Aqildir və Səlahət heç də zəif qapçı deyirlər, milli komandada oynamış qapçılardır və yetərincə güclü qapçılardır. Ola bilər, futboldur, hər bir futbolçunun karyerasında eniş də var, yoxuş da var, yəni bu normal bir şeydir. Transferə gəlincə Səlahətə tələbin olması da normaldır, Səlahətin getməsi də və qalmaq istəməyə də normal bir şeydir. Belə şeylər olacaq, bu xəbərlər çıxacaq. Hətta həqiqət payı çox olsa, belə olmasa da belə, bu xəbərlər çıxacaq. Səlahəti, Neftçinin Səlahəti heyətində saxlamağı Neftçi üçün yaxşı addımdır. Çünki ola bilər ki, Səlahət son dövrlərdə ondan istənilərini vermirdi, amma hətta ehtiyatda belə bir qapçının olmağı çox yaxşı bir şeydir. Çünki Bir komandanın... İndi bir məsələ var, Səlahət buna razılaşarmı? O ayrı bir şeydir. Yəni, artıq klubun bacarığına nasıl olacaq? O razılaşacaq, razılaşmayacaq, danışacaqlar. O barədə bir fikrim yoxdur, çünki o barədə məlumat alınmamışam. Amma saxlaya bilinsə, Səlahəti komanda saxlamaq olsa, qalsa və belə davam eləsə, məncə çox yaxşı olardı. Elə bir ki, yeni bir qapçı transfer eləmiş olarsan, daha yaxşı bir qapçı transfer eləmiş kimi olarsan. Ona görə də məncə Səlahəti saxlamaq mümkünsə saxlamaq lazımdır. Herhalde yəqin ki, klubun da gördüyü iş hazırda bundan ibarətdir ki, Səlahətlə müqaviləni yeniləsinlər, komandada saxlasınlar daha doğrusu. Etiraz eləmirsənsə, qısa bir kiçik reklam fasiləsinə ayrılaq, daha sonra studiyamızda söhbətimizi davam etdirəcəyik. Bizi izləməyə davam edin, hörmətli izləyicilər.
Papa loves mambo. Mama loves mambo. Look at them Papa loves mambo. Papa loves mambo. Mama loves mambo. Papa loves mambo. Papa does great with it. Swings like a gate with it. Eagles just wait for it. Now he goes to. She goes fro. He goes fast. She goes slow. He goes left. She goes right. Papa's looking for Mama, but Mama is nowhere in sight. Papa loves Mambo. Mama loves Mambo. Having a fling again, younger than spring again, feeling that zing again. Wow. Bu hisleri yaşatmakta pay sahibi olduğunuz için teşekkür ederiz Türk Hava Yolları. Hörmətli izləyicilər, Neftçi Mediada verilişi davam edir. Kənan davam eləyək. Biz də davam eləyək söhbətimizə. Və artıq müəyyən fikirlərdən sonra Neftçinin transfer etdikləri və getdikləri futbolçuların belə deyək, müqabilində hansı fikir yürütmək olar? Yəni, yekun fikir olaraq mövzumuz da var. Mövzu deyil əslində, gələnlər və gedənlər. Yəni, artıq biz buna hər mövsümün əvvəlində alışmışıq bu cür xəbərlərə. Hansı komandadan kimlər getdi, kimlər gəldi. Neftçinin transfer etdikləri və komandadan ayrılan futbolçular, özü də əsas heyət oyunçuları, yəni əksəriyyəti Dario Frederico olsun, Dabo, Platellas, Dabo, Geriye, yəni Rəhmanı da saymaq olar əslində. Yəni heyətə oturmuş futbolçuların getməsi və onların müqabilində sənin də bəzi futbolçularla razılaşmadığın transferlər, yeni transferlər. Qeyd etdiyim kimi, yəni əslində çox riskli gedişdir. Və mən sən də qeyd etdiyin kimi sosial şəbəkədə, Facebookda qeyd elədiyim o şərh boşuna deyildi. Yəni, bu çox böyük riskdir. Yəni, Neftçi bu heyətlə, bu kombo futbolçularla çempionluğa da oynaya bilər. Amma əks halda baş verə bilər, komanda heç üçlüyə düşməyə bilər. Yəni, belə bir təhlükə də var. Çünki bu o demək deyil ki, biz Neftçinin elədiyi transferlə mütləq tənqidi yanaşmalıyıq və yaxud da ki, səhvlərə yol veririk. Yox. Mustivarı da əlavə eləyək, Murat. Mustivar, Geriye, Dabo, Platellas. Dario Federico Vəlizadə icarəyə verildi yəni, bu, o yerində. Amma Rəhman Acıyevində İstər istəməz adlara baxın, adları çəkəndə və yeni gələnlər arasında adlarda belə nə boyda fərq var. Yəni, istər istəməz böyük fərq ortaya çıxır. Yəni, bu çox böyük riskdir və bu komandanı belə deyək, yanlara da. Belə çıxır ki, Füzuli Məmmədovun da artıq üzərinə böyük yük düşür və bəli, elə ən böyük yük Füzuli Məmmədovun üzərinə düşəcək. Gənc mütəxəssisdir. Bu balansı qoruyub saxlamaq, heyətdəki balansı qoruyub saxlamaq. O əyri əsikləri, çatışmazlıqları görüb dərhal onu aradan qaldırmaq. Çox böyük, həqiqətən də yükün altındadır. Belə deyək də, bir ya hazır futbolçu alırsan, yəni hazır deyəndə təbii ki, bunlar da hazır futbolçudur. Yəni hələ bir, belə deyək də, hər şeyinə bələd olduğun futbolçu alırsan, onu əsiyyətə salırsan, oynayır və sən, belə deyək də, bəlli bir plan üzrə hərəkət edirsən. Amma nəyə qadir olduğu tam bilinməyən futbolçu olanda onun üzərində normaldan çox işlənməlidir və məşqçi bu futbolçuları belə deyək də, dayanmadan yeniləməlidir, inkişaf elətdirməlidir. Füzuli Məmməd onun üzərində çox böyük iş düşəcək, çünki hazır futbolçular peşəkarlı, belə deyək də, onlar öz bacarıqları ilə nələs eləməyə çalışırlar, amma yeni gənc futbolçular xüsusilə də onların əzmi var, istedadı da var. Amma onları yontmaq, belə deyək də, belə hazırlayıb, hazır vəziyyətə gətirmək üçün onlar daim işləməlidir, əzimkar olmalı. Elə də böyük vaxtın da yoxdur ki, yəni gözləyir. Çünki bu Neftçidir. Siz bu futbolçunu başqa hansısa bir divizion komandasına və yaxud da ki, nisbətən zəviyyə yeni yaranan bir komandaya gətirəndə ona şans vermək ehtimalınız var. Amma bu Neftçidir. Bura gələn futbolçu heyətə düşməli, bura gələn, hətta siz onu ehtiyat üçün alırsınızsa belə. O belə, əsas heyətə ola bilər ki, birinci çempionat oyunda və yaxud da ki, Avrokubok oyunda əsas heyət oyunçusu müdafiəçi zədələndi üçüncü dəqiqədə. Mənim yadıma şey düşür, Yakub Yejniçak, Qarabağın Polşalı müdafiəçisi.
adamın birinci oyunu deyir, ehtiyata salmışlar. Rəşad Sadıqov hansı komanda ilə yadımda deyil. Çempionlar Liqasını oynayır. Zədələndi və... Zədələndi, 10 dəqiqə sonra Jezinchak çıxıb elə oynadı ki, yəni o fərqi hiss elətdirmədi. Mən ümid eləyirəm ki, inanıram ki, Neftçinin bu futbolçuları da o səviyyədə olacaqlar. Amma bir qədər şübhəyə yanaşıram, çünki biz bilmirik bu futbolçular nəyə qadirdir. Məhsin üzərinə çox böyük iş düşəcək. Onların üzərində dayanmadan işləməlidir və onları belə deyə, daima döyüşə səsləməlidir. Döyüşmək, mübarizə aparmaq, dayanmadan işləmək. Düzdür, Füzuli Məmmədovun belə deyə, xasiyyətini tanıyırıq ki, o boş buraxan deyil təbii ki. Yəni, o çılğınlıq var onda. Ümid eləyək ki, bu futbolçulardan nəsə böyük bir komanda qurmaq olacaq. Belə deyək, mən bu ifadəni bir, bəlkə də düz şey, bir müsbət mənada bir banda düzəltmək lazımdır. Yəni, o banda ki, yəni, meydana çıxanda rəqib bilməlidir ki, bu rəqibdə 4-5 nəfər və yaxud da ki, 6 nəfər elə bir futbolçular var ki, bunlar çıxıb oyunu həll eləyə bilərlər. Bir qədər belə, meydana çıxanda 1-0 geriyə çıxmalıdır bu komanda, rəqib. Ümid eləyəm ki, belə bir komanda düzəltmək olacaq, amma bir ət çətindir. Və yayılan xəbərlərə görə çempionatın da bir qədər gec başlamağa ehtimal var. Dəqiq rəsmi məlumat yoxdur əslində. Avqustun 14-15-i başlamalı idi əslində ortalarında, amma hələ dəqiq bir məlumat yoxdur. Amma daha tez başlasa Kənan, həm də Avrokuboklarda oynayacaq komandalar üçün bir yaxşıdır. Çünki ən azı 2 tur oynayacaq. Ən azı 2 oyun keçirəcək rəsmi oyun. Çox rəsmi yaxşı oyun olardı. Tamam başqa bir şeydir. Yoxlama görüşü özündə bilirsən ki. Çox yaxşı olardı. Avrokuboklara hazırlıq baxımından. Çox yaxşı olardı. Çünki nə qədər söhbətimizin əvvəlində dedik ki, məsələn Neftçi ilə Qarabağ oynayır. Amma bu nə qədər böyük prinsipiallıq olsa belə bu yoxlama görüşüdür. Qurban Qurbanov yeni futbolçusunu işte ona meydana çıxarda bilər. Rotasiyalar edir. Füzuli Məmmədov yeni transferini meydana buraxıb yoxlaya bilər. Amma çempionat oyununda Neftçi ilə Qarabağ üz-üzə gəlsə, artıq burada bir-birinə güzəşdə olmayacaq. Və Neftçi və Qarabağ səviyyəli komandalar Avrokuboklarda bu komandalar məsələ bu səviyyədə futbol komandalar rast gələcək. Ona görə də istər-istəməz çempionatın tez başlamağı, hətta bir tur oynasalar, hətta bir tur oynasalar belə bu komandaya çox böyük kömək olar. Əsasında hər hansı bir fikir yürütmək olar. Fikir yürütmək olar. Avrokuboklardan söz düşmüşkən, buyursun rejissorumuz. Deməli, səbətlər artıq bəllidir, bu bilinirdi Neftçi. Səpələnmişlər səbətindədir. 37 potensial rəqib, dünən də biri bilindi bu arada. Və bilirsən, potensial rəqiblərindən məlumatlısan. Bunlardan kimi görmək daha yaxşı olardı birinci təslimat mərhələsində, sənin fikrincə və indiki vəziyyətdə? Ən zəif hansıdırsa o düşsə daha yaxşı olar. Çünki nə mənada? Təbii ki, biz öz komandamızdır, Azərbaycan komandasıdır, onun turu keçməyini istəyirik. Və bu da təbiidir və Neftçiyə hamı özünə rəqibi, yüngül rəqib olmağını istəyir. Amma nə qədər zəifi düşsə o qədər yaxşıdır. Çünki hələ nə Neftçi, nə Qarabağ, nə Keşlər, nə Sumqayıt hələ nə olduğunu özləri də bilmir. Yəni, komanda olaraq bir hələ formalaşmır. Hələ heç, heç olmasa ilk mərhələ, özdə bir oyundan ibarət olacaq. 90 dəqiqədə Neftçi, məsələn, Neftçi olmur, lap istənilən bir komandamız olsun. Gedib Andorra komandasına düşüb məğlub da ola bilərsən. Çünki bu bir oyundur, bir 90 dəqiqədə. Meydan da hələ bilinmir. Meydan da hələ bilinmir, harada olacaq, rəqib meydan ola bilər. Şatma yeri gəlmişkən yazılıb, avqustun 10-unda olacaq birinci təslimat mərhələsinin şatması. Yəni, düşdüyün rəqib ola bilər, məsələn, haran deyim, məsələn, Farradaları deyə ola bilər. Sən ora gedib çıxmağın hansı, məsələn, düşəcək Farradalarına, sən ora getmək üçün bu karantin qaydalarına uyğun olaraq, adətən belə deyədi, məsələn, 14-15 saat yol gedirdin, bəlkə də 2-3 gün yol getməli olacaqsan. Məsələn, elə rəqiblər var ki, Britaniyaya yaxın olan ölkələrin klublarıdır. Yəni, orada Neftçinin oynaması da artıq nə qədər zəif kollektiv olsa belə rəqib, istər-istəməz yol söhbəti var ki, belə vəziyyətdə komandaya təsir edə bilər. Bəs mən də onu deyirəm. Yəni, məsələn, ki, məsələn, Britaniyada, İslandiyada, Danimarka... Bu da bizə sərf edir ki, yaxın ərazilərdə, qonşu yəni, ölkələrdə, haradasa bizə yaxın ölkələrin komandaları ilə oynamaq. Yol amili, bir. İkinci, burada meydançı amili. Biz indi, maşallah, çox gözəl stadionumuz var. Rəqib buraya yəndə biz həm də ki, meydançamızı öyrəşmişik. Amma məsəl üçün, gedib hansısa, məsələn, Şimali İrlandiyanın hansısa bir komandasına düşə bilər, olan meydançası qənaətbəxş olmaya bilər və yaxud da ki, Farerlarına düşə bilər. Suyunu ola bilər. Suyunu ola bilər. O da yol yorğunluğu, bütün bu faktorlar ola bilər ki, məsələn, təyyarə gecikə bilər, oyuna 2 saat qalmış meydançı stadiona gəlib çata bilər. Çox şeylər olub. Yəni, xüsusilə də bu pandemiya dövründə çox problemlər ola bilər.
Onu öyle maksimum ümid eləməli, dua ilə, dua ilə bir şey olmayacaq, bilmirəm, ayılaca olmayacaq. Amma dua eləməli ki, nisbətən rezerv rəqib düşsün ki, heç olmasa birinci mərhələdə o mərhələni keçək, komanda artıq təcrübə toplasın. O vaxta qədər də çempionatda bir iki tur oynansın və belə-belə-belə komanda artıq bir qədər mühərriki işə düşüb, daha uğurlu nəticə qazana bilsin. Hər şey yaxşı olsa və heç olmasa bir dənə də yaxşı hücumçu transferi olsa, Neftçi minimum 2 tur keçməyə... Neftçi fanatları da test-test soruşurlar ki, hücumçu olacaq, olmayacaq. Məncə olmalıdır, çünki hücumçu çətin olacaq. Minimum 2 tur keçmə potensialı var Neftçinin. Avroliqanın qrupuna... Yəni, qədər... ötən mövsümki uğuru təkrarlaya bilər. Məncə olar, niyə də yox? Çünki... Esperanto və Arsenal Tula. Niyə də yox? Çünki bir dəfə olubsa, yenə ikinci dəfədə niyə olmasın ki? Və... Yeri gəlmişkən sözünə qüvvət. Birinci təsdimat mərhələsində nə qədər zəif komanda olsa, istər-istəməz növbəti mərhələ üçün artıq bir özgüvəndir. Təbii ki, stimul olacaq. Yəni deyirəm, komanda daha yaxşı özgüvənli olacaq, daha hazır olacaq və niyə Neftçi, niyə biz bəli transferləri bir qədər belə deyək də bilmirik, naməlumdur. Amma hamısı həmin futbolçular deyil ki, köhnə futbolçular da var. Komanda bir-birini tanıyır. Məncə 2 tur keçmə ehtimalı var. O da təbii ki, hər şey yaxşı keçir və komanda tez formalaşsa, məşqçi işini doğru görsə, futbolçular əzmlə mübarizə aparsalar, 2 tur keçmək ehtimalı var. O da inşallah elə olar, ondan sonrası da ki... 7 ildir Neftçi çempion ola bilmir, artıq bu da müəyyən mənada azarkeşlərində, fanatlarında bir yəni, narazılıq yaradır ki, biz nəhayət ki, çempion olmaq istəyirik və Çempionlar Liqasında iştirak etmək istəyirik. Səncə nə mani olur yəni bu müddət ərzində Neftçinin çempionluğuna? Çox Qarabağ çox yəni belə deyək güclüdür hələ ki indiki vəziyyətinə əsasən nəzərə alaq ki Avrokuboklarda hər mövsümdə qrup mərhələsində düşmək maliyyə baxımından da gəlirdi, təcrübə baxımından da qazancdır. Yəni bunu etiraf eləmək lazımdır. Doğruya doğru demək lazımdır. Yəni bu bütün bu amillər Neftçinin əleyhinə işləyir ya problem özündədir. Neftçinin çempion olmağına mane olan çox faktorlar var. Birincisi, Neftçi klub olaraq, camiyə olaraq nə istədiyini bilmir. Yəni, çempionluğu istəmək olar. Mən də istəyirəm. Məsələn, o məntiqlə Neftçi Çempionlar Liqasının qalibi olmağı da istəyə bilər. Amma sən Çempionlar Liqasının qalibi olmaq üçün və yaxud da ki, Avroliqanın qrupuna düşmək üçün hədəfi seçirsənsə, o hədəfə uyğun olaraq addımlar atırsanmı? Burada məsələ təkcə yaxşı futbolçunu transfer eləməkdə deyil. Sən yaxşı futbolçu transfer eləyib, ona yaxşı idarə eləməyə də bilərsən. Neftçi nə istədiyini bilməlidir ilk olan. Bu işin belə deyək də, fəlsəfi tərəfində bir yolu seçməlidir, hədəfi seçməlidir. Aksiomat da bu. Bu hədəfə uyğun olaraq da addımlar atmalıdır. Oyuncu, bu bir. Birinci, bu Neftçi çempionluğu necə qazanacam fəlsəfəsini beynində formalaşdırmalıdır. Mən bunu eləyəcəm, bu olacaq, bu olacaq, bütün bu strategiya yazılmalıdır və o strategiyanın bütün bəndlərinə nə olursa olsun, nə baş verməyindən asılı olmayaraq, faciə baş verəcək, uğur olacaq, uğursuzluq olacaq, baş verməyindən asılı olmayaraq o istiqamətdə addımlamalıdır. Neftçi son 7 ildə az qala hər 6 aydan bir rəhbərliyi dəyişib. Hər 6 aydan bir elə olubdur ki, məşqçi dəyişib. Hər 6 aydan bir 5 futbolçu gedib 10-u gəlib, 10-u gedib 15-i gəlib. Yəni, Neftçi kimi komandada bu boyda təlatümlər olmalı deyil. Neftçi böyük futbolçular transfer eləməlidir. Naməlum yox, böyük futbolçular transfer eləməlidir. Və Neftçi Amma böyük futbolçu transfer eləmək üçün də maliyyə imkanların yaxşı olmalı. Maliyyə imkanlarında həmən klub rəhbərliyi gedib bu maliyyəni ala bilməlidir sponsorlardan. Biz bilirik ki, bəli, Qarabağın maliyyəsi yəni, Neftçidən daha güclüdür. Qarabağın maliyyəsinin də səbəbi artıq bəllidir. Dediyim səbəblər var. Avrokuboklarda qrup mərhələsində düşmək, UEFA-dan gələn... Qarabağdan öncə... İstər-istəməz sponsorların da ayağını açır komandı. Təbii ki, bəs Qarabağdan yəni, öncə... Uğur olduqca, gəlin etiraf edin. Avroliqanın qrup mərhələsində tariximizdə ilk dəfə Neftçi çıxıb. Onda da yəni, vəziyyət bəlli idi. Biz hamımız görmüşdük. Yəni, vəziyyət bəlli idi, başa düşürəm. Yəni ki, o çıxıb, yəni bu proses davam elətdirilə bilərdi. O vaxt ki, rəhbərliyə ümid inamı ola bilərdi və yaxud da ki, başqa bir addımlar atıla bilərdi. Son 7-8 ildə Neftçidə nələrin baş verdiyi, yəni qırağdan baxıb ancaq ürək ağrısı ilə yanaşma olur. Çünki
müşahidə şurası yaradıldı. Okey, yəni bu da buna hörmətlə yanaşmaq lazımdır. Amma orada baş verən hadisələr doğru olmadı. Sonra bir baş məşqçi gətirildi, o getdi, obisi gətirildi, futbolçular dəyişdi, rəhbərlik dəyişdi, komandanın büdcəsi dəyişdi. Hamı heç kim günahı öz üzərinə götürmədi. Hamı dedi ki, əlidədir, əlidədir, vəlidədir. Sizə hər şey qarışdı. Sonra da bilinmir ki, səbəb nədir. Çünki qarşılığı var. Amma Qarabağ dedi və Qarabağda hamı nə iş gördüyünü bilir. Həm o bilir ki, bu bəlli bir siyasət var. Elə Neftçidən Qarabağa gedən Qurban Qurbanov neçə müddətdir oradadır? Futbolçular... Yəni, etimad göstərdi. Yəni, Neftçidə bu olmalıdırmı? Bir məşqçi ilə ən azı bir, ən azı 2-3 mövsüm keçirməlidirmi? Minimum 2 mövsüm keçirməlidir. Məsələn, Füzuli Məmmədova bu baxımdan klub rəhbərliyi etimad göstərməlidir də, belə çıxır. Təbii ki, etimad göstərməlidir, amma Füzuli Məmmədov da o şey, o qığılcımı verməlidir. Biz məşqçiyə baxanda bilməliyik ki, qığılcımı görməliyik ki, bu komanda, məsələn, bu il çempion ola bilmədi. Şey ola bilər. Hər il çempion ola bilməyəcəksən ki, hər il eş Barcelona çempion. Amma o tutduğun yol var ki, o hədəf var ki, o istiqamətdə getməz. Elan olunur ki, biz bu il üçüncü yerə çıxacaq. Gözəl futbol oynayıb üçüncü yerə çıxacaq. Gələn il ikinci yerə çıxacaq. Bu il birinci yerə çıxacaq. Amma birinci yerə çıxdın da dayanmaq olmaz. Bu il çempion oldun, gələnə düşdün altıncı yerə. O da bir şey deyil axı. Yəni bəlli bir strategiya olmalıdır və Neftçinin prezidenti Kamran Quliyev bizə müsahibəsində demişdi ki, maliyyəmiz imkan vermir, amma məncə bu bəhanə deyil. Maliyyə bəhanə olmamalıdır. Çünki Qarabağın maliyyəsi həmişə üstün olub, amma Neftçi də təhcə maliyyə ilə güclü olmayıb. Neftçi həmişə öz əzmi ilə, öz ruhu ilə, öz mübarizliyi ilə, öz adı ilə, tarixi ilə meydana çıxır. Azərkeşləri ilə güclü olub. Neftçi meydana çıxanda Sabahı, Səbali və digər komandaları istəsimiz başını qaldırıb bu stadionda Neftçinin logosunu görəndə, tabloda Neftçinin adını görəndə artıq 1-0 məğlub meydana çıxmalıdırlar. Bu olmalıdır. Bəzi zəhmət olandan sonra çempionluqlar da gələcək, Avroliqanın da Avroliqanın qrupu da gələcək, arxası da gələcək inşallah. Çox sağ ol, qardaş, minnətdaram. Təşəkkür. Maraqlı, geniş, eyni zamanda biraz tənqidin artıq elədim. Olsun, problem deyil, biz açıqıq tənqidlərə. Təbii ki, həm Neftçi TV olaraq, eyni zamanda belə ümid edirəm ki, klub rəhbərliyi də tənqidə açıq olmalıdır. Tənqid olan yerdə inkişaf da olmalıdır. Təbii ki, təbii ki. Əlbəttə. Minnətdarıq, Kənan. Minnətdarıq. Sizə bir daha uğurlar arzulayıram işlərinizdə. Böyük işin altına girmişsiniz, məsuliyyətli işin altına girmişsiniz. İnşallah kabel televiziyası sonra da açıq yayıma çıxmamız lazım. İnşallah növbəti buraxılışlarda görüşmək ümid edirik. Hörmətli izləyicilər, ümidvarıq ki, zövqünüz oldu söhbətimiz. Yenə deyirik, bizimlə belə deyək, sizin aranızda maraqlı bir layihə planlaşdırmışıq. Onlayn şəkildə sizin fikirləriniz, tələb və təklifləriniz, iradlarınız və s. Odur ki, bizə yaxın olun, bizi izləyin, bizə abunə olun. Sabah eyni saatda, eyni vaxtda elə bu studiyada görüşmək ümidi ilə özünüzə müğayət olun.